Prezident İlham Əliyev pragmatik siyasətçidir, hadisələri, prosesləri dəqiq qiymətləndirir, mühüm məsələlərin elmi cəhətdən əsaslandırılmış həlli yollarını təqdim edir, verdiyi bütün vədləri gerçəkləşdirir. 44 günlük vətən müharibəsinin qələbə ilə bitməsi və torpaqlarımızın işğaldan azad olunması da bunun göstəricisidir. Azərbaycan tarixində bu 44 günlük müharibə çox şərəfli bir tarixdir. Çünki biz 200 il ərzində hər zaman torpaq verərək yaşamış bir xalq və dövlət olaraq ilk dəfə olaraq torpaqlarımızı geri qaytardıq və çox şərəfli və möhtəşəm bir zəfər qazandıq. Təbii ki, bugünkü olduğu qədər Azərbaycan dövləti heç vaxt güclü olmayıb. Və bu dövlətin bu cür güclü olmasında, eyni zamanda xalq iqtidar, xalq dövlət birliyinin yaranmasında Ali Başkomandan kimi ve aynı zamanda Prezident kimi Cənab İlham Əliyevin rolu kifayət qədər böyükdür. Bu həm eyni zamanda ölkənin resurslarının konsolidasiyası olunub bir mərkəz ve bir amal, bir hədəf uğrunda mübarizə aparmaq için səfərbər olunmasının çok büyük roldur. Eyni zamanda Azərbaycanın beynəlxalq əlaqələrinin, eyni zamanda beynəlxalq situasiyanın Azərbaycanın xeyrini dəyişməsində ve yaranmasında çok təcrübəli, uğurlu dövlət adamı kimi Cənab İlham Əliyevin rolu kifayət qədər böyükdür. İstənilən halda Ali Başkomandan kimi ordunun başında məhz möhtərəm prezidentimiz dururdu və hər bir verilən əmir və hər bir döyüş əməliyyatı və hər bir əldə etdiyimiz uğur təbii ki onun tapşırığına həyata keçirilirdi. Bu cəhətdən baxsaq, hər bir Azərbaycan əsgərinin eyni zamanda həm vətən, həm də eyni zamanda Ali Başkomandan əmri ilə irəli atılması Azərbaycana möhtəşəm bir qələbə qazandırdı. Biz 44 gün ərzində, uzun illər ərzində işğal altında olan torpaqlarımızı nəinki azad etdik. Eyni zamanda indidən sonra da Ermənistanın Azərbaycanı uzun illər ərzində təhlükə yaratmayacağı bir situasiya yaratdıq. Bu eyni zamanda Azərbaycan dövlətinin gücü, Azərbaycan xalqının uzun illər ərzində düşmən tərəfinə təhqir olmuş hisslərinin özünə qayıtması, bu özünə güvənlik, özünə əminlik, eyni zamanda ləyaqət hisslərimizi bir daha indən sonra tapdamaması üçün dövlətin kifayət qədər böyük resurs və güc göstərməsidir. Bu düşünürəm ki, bu nəinki Ermənistan, eyni zamanda Azərbaycan xalqını və dövlətini istəməyən digər qüvvələrdə mühüm bir mesaj oldu. Bax, Azərbaycan dövlətinin belə bir nailiyyət əldə etməsi, təbii ki, dövlətin gücü, xalq dövlət birliyi və eyni zamanda xalq İlham Əliyev birliyi və xalqın öz prezidentinə, öz Ali Başkomandına olan sevgisidir. Cənab Prezident Ali Başkomandan kimi, eyni zamanda ordu və Azərbaycan xalqının vəhdəti, bu ciddi vəhdət müharibədə qələbənin əsas səbəbidir. Mən düşünürəm ki, Cənab Prezident Ali Başkomandan kimi öz üzərinə düşən vəzifəni çox qətiyyətlə, çox mühüm atılan addımlarla, istər strategiya cəhətdən, istər taktika cəhətdən, istər tarix cəhətdən çox yüksək səviyyədə yerinə yetirmiş oldu. Bundan başqa Cənab Prezidentin məhz müharibənin tək səngərlərdə getmə prinsipini demək olar ki, bütün dünyaya göstərə bildi. Yəni, tək səngərdə yüksək texnologiyadan istifadə etməklə, yüksək texnikadan istifadə etməklə, tək bu deyil, eyni zamanda informasiya müharibəsində necə aparmaq lazımdır, tarixi. Verdiyi 30 müsahibədən təsəvvürün hər birində rəfə düzəcək bütün proseslər orada öz əksini tapdı. Bundan başqa, vaxtı ilə keçirilən iqtisadi islahatların məhz orduya yönəlməsi bir daha özünü göstərmiş oldu. Eyni zamanda kadr potensialının yetişdirilməsi ilə bağlı bizim zabitlərin müxtəlif ölkələrdə oxuması, oradan qayıdaraq öz peşələrini yerinə yetirilməsi bu bir daha Cənab Prezidentin bir mənalı şəkildə həyata keçirdiyi islahatlarla bağlıdır. Bundan başqa məlumdur ki, Cənab Prezidentin daimi xətti müstəqillik, təhlükəsizliyi qorumaq və Azərbaycan xalqının rifahı məsələsidir. Siz təsəvvürün, bu müharibədə həm şəhid ailələri ilə bağlı, həm yaralılarla bağlı, Cənab Prezidentin çıxışları, eyni zamanda işğaldan azad olmuş ərazilərlə bağlı onun gedib o səfərlərdə çıxışları, bu çox mühüm məsələdir. Mən düşünürəm ki, Cənab Ali Başkomandan özünü bir doğrudan da bir qəhrəman kimi apardı. Cənab Ali Başkomandan birinci vice-prezident Mehriban xanımla birlikdə o səfərləri vaxtı, o nitqləri, kimin həqiqətən cinayətkar olub, kimin həqiqətən cinayət etdiyini Azərbaycan xalqına çatdırması çox mühüm məsələdir. Məhz ona görə də Azərbaycan xalqı bu müharibədə qələbə çaldı və doğrudan da Azərbaycan prezidentinin Ali Başkomandan kimi verdiyi o hansı ki rəms vardı, simvol vardı ki, Qarabağ Azərbaycandır, məhz bu hesaba qələbə ilə nəticələndi.